İzah eləyək. Bir dəqiqə qulaq asın uşaqlar. Demək, burada cəm isim gəlibdir. Banks. Ümumiyyətlə, nədən sonra isim işlənməz? Bax, burada Azers görürük. Azersin sonunda isim S var. S varsa, bir dəqiqə İbrahim. Azersdən sonra, burada törəmə yoxdur axı. Azersdən sonra isim gəlməz. Bu getdi. Nandan sonra isim gəlməz. Amma əgər nandan sonra of işlənibsə, onda bunu keçmişdik də sizdən. Nandan sonra of işlənibsə biz isimlər işlədə bilərik. Birbaşa amma ismə bu şəkildə işlənə bilməz. Çünki nan nonun, bax bu nonun müstəqil işlənən formasıdır. Nonun müstəqil işlənən formasıdır. Bu belə qaldıq. Ever'lə, bayaq nə dedik? Ever'lə için haqqında. Ever'lə içdən sonra necə isimlər gələ bilər? Sayıla bilən tək isimlər gələr. Bizim də ismimiz nədir? Banks cəm isimdir. Ona görə də A variantını götürürük. Sonra gəlirik, biraz fərqli olsun testlərimiz. Hamısı eynidir uşaqlar. Bir dənə 9-a baxaq görək. 9-da nədir? Görürük ki, bostur, oldu. Bunlar nədir? Cəm feillə işlənər, getdi. Sonra gəlirik. Everydən təkcə. Bax, burada nə gəlib? Birbaşa. Boşluqdan sonra feil gəlib. Everydən təkcə mübtəda olmaz. Every isimlə, sayıla bilən tək isimlə yanaşı gələr. Sonra gəlirik everything, everybody. Deyir, was talking about Simon's new friend. Simonun yeni dostu haqqında söhbət edirdi. Uşaqlar, cansız everything hər şey deməkdir da. Hər şey söhbət edirdi olmaz. Hər kəs söhbət edirdi. Ona görə də Y variantını götürürük. Sonra gəlirik bura. Nə gəldi burada? 7-yə baxaq. 7-də. Ever'nin haqqında indicə danışdıq ki, birbaşa feil gəlib ever'dən tək mübtəda olmaz. Sonra each var burada. Each necə isimlə işlənirdi? Sayıla bilən tək isimlə işlənirdi və isimsiz işlənər. Amma xəbər burada nə gəlibdir? Xəbər cəmdə gəlib, bu içi də buradan atarıq. Törəmələrin haqqında nə demişdik uşaqlar? Törəmələrin haqqında demişdik ki, törəmədən, yox, of deyil, axı burada cəm feil gəlibdir. Törəmədən sonra tək feil işlənər. Qaldı bizə all were ready to give their lives for their country. C variantı düzgündür, olu qoyacaq. Demək, törəmədən sonra necə feil gəlməlidir? Tək feil gəlməlidir. Aydındır? Törəmədən sonra isim gəlməz, törəmədən sonra of gəlməz, törəmələr işlənir tək feillə. Aydındırmı? Bu belə. Baxaq burada. Altında deyirəm. Altında deyək. Ofdan sonra törəmə gəlməz. Of varsa, burada törəmə yoxdur balam. Of the buildings, of, nədən sonra of işlənməz? Everydən sonra of işlənməz. Bax, 5 getdim. İndi, uşaqlar, baxırsınız, 1 ilə 2, one of the building, each of the buildings və bunların xəbəri təkdə olur. Onunla bosun xəbəri nədə olur? Cəmdə olur. Bizim də feilimiz nədir? Cəmdədir. Cəm feil, aydındır? Cəm feilimiz ar, cəm feil hansı variantı götürürük? Biz 3 ilə 4-ü, yəni C variantını götürürük. Sonra gəlirik 5-ci testə. 5-də nə var? 5-ə baxaq görək nə var 5-də. Bax, boşluğun sağ tərəfində necə isim işlənibdir? Boşluğun sağ tərəfində isim var. Özdə isim də necə isimdir? Cəm isimdir. Qaydalara görə içlə everydən sonra necə isim gəlməlidir? Sayıla bilən tək isim gəlməlidir. Tək. Ümumiyyətlə tək isim gəlməlidir. Ənazədən sonra isə bu da sayıla bilən tək isim işlənir. Everydən içdən sonra ümumiyyətlə tək isim işlənir. Ənazədən sonra isə sayıla bilən tək isim işlənir, yəni qayda budur. Amma driverimizdə cəm isimdir da. Budur da getdim. Azersin haqqında bayaq demişdim. Azərin sonunda əgər S varsa, isim gəlməz. Bu da getdi, qalır bizə nə? A variantı.
bus drivers. Bus özündən sonra cəm isim tələb edir.